Özbekistanın paytaxtı Daşkənddə də 20 yanvar faciəsi qurbanlarının xatirəsi anılıb. 20 yanvar faciəsinin 33-cü il dönümü ilə bağlı Özbekistanda Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzində anım mərasimi keçirilib. Tədbirdə Azərbaycan Səfirliyinin, Mədəniyyət Mərkəzinin nümayəndələri, Özbekistan-Azərbaycan Dostluq Cəmiyyəti üzvləri, incəsənət xadimləri iştirak ediblər. Çıxış edənlər 20 yanvar faciəsində canından keçən oğulların qəhrəmanlıq yolundan danışıblar. Vurğulanıb ki, tariximizin şanlı səhifəsi və qürur günü kimi qəbul edilən 20 yanvar hadisələri vətəndaşlarımızı, soydaşlarımızı daha sıx birləşdirib və onların mübarizliyini daha da artırıb. Bizim Azərbaycan xalqının qəhrəmanlıq dolu səlnaməsi var ki, onların bir günü də 20 yanvar tarixinə aid və bu 20 yanvar günü xalq Əliyalın Sovet ordusu qarşısında öz canını, öz qanını qurban verərək Azərbaycanın müstəqilliyinə təkan vermişdir. Tədbirdə həmçinin qeyd olunub ki, Sovet ordusunun hissələri o gecə xəbərdarlıq etmədən Bakı şəhərinə daxil olub, dinc əhalini döyüş maşınları, tank, pulemyot, avtomat və digər silahlardan atəşə tutaraq qətli yetirməsi əsil cinayət idi. Əziz azərbaycanlı qardaşlar, bacılar, sizin dərdiniz bizim də dərdimizdir. Biz həmişə sizinləyik. Bugün də bu səbəbə görə biz burada yığışmışıq ki, sizə öz yaxınlığımızı, birliyimizi bildirərik. 20 yanvar Azərbaycan tarixində təkcə faciə deyil, həm də milli birlik, azadlıq istəyinin oyanış günüdür. 33 ildə Azərbaycan xalqı bu günü dərin hörmət və ehtiramla anır. Günay Sevinç, Nuray Mustafa, Mədəniyyət Xəbərləri.